Salma and Zahra Halani, two of Salma the growing number. Salma və Zahra Halani İslam dövləti qurumuna son zamanlar artan sayda qoşulan Britaniyalı gənclərdən biridirlər. Manchesterdə böyümüş bu əkiz bacılar ötən il evlərini tərk edərək Suriyaya yollanıblar. Son zamanların hesabatları görünməmiş sayda gənc qadınların İslam dövləti qurumuna qoşulduğundan xəbər verir. İslam dövləti gənc qadınları öz sıralarına təbliğatı ilə çəkə bilir. Onları inandırırdılar ki, yeni, ideal cəmiyyətin qurulmasında həlledici rol oynayacaqlar. Onlara vəd olunur ki, mərd cihadçıya ərə gedəcəklər. Eyni əqidəni bölüşən bacılarla əhatə olunacaqlar. Qızların qarşısında yeni cəmiyyətin yeni nəslini yetişdirmək vəzifəsi qoyulur. Bütün bunlar qızları olduqca təsirləndirir. Today's report says son hesabatlara əsasən İslam dövləti qurumu sıralarında 4000-ə yaxın qərb döyüşçüsü var. Onların 550-si qadındır, bəzilərinin isə hətta 13 yaşı var. Londonun şərqində böyümüş daha 3 yeniyetmə qız isə bu ilin fevral ayında Suriyaya yollanarkən CCTV kamerasına düşüblər. İslam dövlətinə qoşulmuş qadınlar arasında peşəkarlar da az deyil. Hesabat müəllifləri İslam dövlətinə qoşulmuş qadınların internetdə statuslarını təhlil edərək onların ağır vəziyyətə düşdüklərini müəyyən ediblər. Qadınlar susuz və elektriksiz, təcrid olunmuş vəziyyətdə yaşayırlar. Ekspertlər hesab edirlər ki, reallıq qadınları İslam dövlətinə qoşulmaqdan daşındırmalıdır. There needs to be a counter narrative. Əks təbliğat aparılmalıdır. Rəsmilər İslam dövlətinə qoşulanların məyus olduqları barədə əhvalatları geniş təbliğ etməlidirlər. İslam dövlətinə qoşulanların çoxu sonradan başına dizinə döyür. Bütün bunlar əks təbliğatda vurğulanmalıdır. Bu üsul güclü effekt verə bilər. Hesabatda vurğulandığı kimi, radikallaşan qadınların sayı artdıqca, bunun qarşısını alan qadınların da sayı artmalıdır. Ben Gagan, BBC News.